Qaxda narkotik vasitənin təsiri altında avtomobil idarə edən sürücü saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə Dövlət Yol Polisi bölməsinin əməkdaşları tərəfindən rayon sakini Gias Bayramaşvilinin idarə etdiyi Opel markalı avtomobil nəzarət yoxlama qaydasında şəhər ərazisində saxlanılıb. Sürücünün əməllərində sərxoşluq əlamətləri hiss edildiyindən o tibbi müayinədən keçirilib. Müayinə nəticəsində məlum olub ki, sürücü narkotik vasitə marixuananın təsiri altında sükan arxasına keçib. Həmin şəxs barəsində qanunvericiliyə uyğun müvafiq tədbir görülüb.